Bronxial astma ilk növbədə bronxların, ağciyərlərin tənəffüs yollarının allergik iltihabi xəstəliyidir. Bronxial astmanın əsas əlamətləri öskürək, boğulma hissiyatı, təngə nəfəslik, quru xırıltılardır. Bronxial astma da xəstələr nəfəs vermə zamanı çətinlik çəkir. Müalicəsində əsas məqsəd xəstələrdə olan boğulma tutmalarını aradan qaldırmaqdır. Bunun üçün xəstələrə ilk növbədə bronxolitiklər, iltihab əleyhinə dərman preparatları təyin olunur.